Her zaman benim gözümün önünde onlarıydı. Ne kadar azap çektiler. Ne kadar eziyet çektiler. Ama sınmadılar. Mühkem durdular. Budur Azerbaycan. Budur Azerbaycan. Ne kadar devletin gücü olsa, ne kadar silahı olsa, ne kadar düzgün hərbi əməliyyatlar planlaşdırılsa da, qələbəni əldə edən əskərdir, zabitdir. O gedir. O sinəsini qabağa verir. O ölümə gedir. Və bayrağı da qaldıran odur. Onların qəhrəmanlığı heç vaxt silinməməlidir və silinməyəcək. Bizim yaddaşımızdan və bugün onların ruhu şaddır. Biz buradayıq, siz buradasınız və nə qədər acı olsa da onların yaxınları üçün, doğmaları üçün bir təsəlli var. O da odur ki, onlar canlarını fəda edərək tarixi zəfər çalır. Biz 1-ci Qarabağ müharibəsində 15 minə yaxın şəhid verdik. Amma torpaqlar da getdi. İndi hər bir həlak olan insan əvəz olunmazdır. Ancaq 2-ci Qarabağ müharibəsində əməliyyatlar elə planlaşdırılırdı ki, itkiləri minimuma endirir. Və buna da nail oldu. Biz hər zaman bir də demək istəyirəm ki, onlara xoşda olmalıyıq. Gənc nəsil də daim bu ruhda tərbiyə almalıdır və onların qəhrəmanlığı unudulmazdır, misli bərabəri yoxdur. Salam İşki Xəbər Info və Inform Xəbər TV sosial şəbəkə izləyiciləri, hal-hazırda çəkiliş qrupumuz Şirvan şəhərindədir. İndi şəhid Kamran Fərəcovun evinə gəlmişik. Yolunu gözləyəcəm səhər axşama. Axşamlar yerini. Salam ana. Hörmətli izləyicilərimiz, şəhid və qazilərin hər biri saadət və qeyrət nümunəsidir bizlərdən ötürü. Daxili qoşunların Vətən müharibəsində şəhid olmuş hərbi qulluqçularından biri də baş əskər Kamran İlqaroğlu Fərəcovdur. Hal-hazırda biz onun evindəyik. Şəhid balamız haqqında Mənim oğlum şəhid Fərəcov Kamran 1996-cı il fevralın 14-də elə bil məktəbi qutarandan sonra Prezident Qvardiyasında xidmət edib, əsgərlikdən gələndən sonra Daxili Qoşunların, Daxili İşlər Nazirliyinin Daxili Qoşunlarının xüsusi təyinatlı dəstəsinə qəbul olub. 4 il orada xidmət edib. Ailəli idi, ancaq evladı hələ yox idi. Müharibə başlayandan 27 sentyabrdan döyüşə gedib, ancaq bizə evdə deməyib ki, döyüşləyəm. Heç arada zəng eləyib deyirdi ki, hər şey yaxşıdır, biz arxa tərəfdir. Demirdi ki, biz anasının təzyiqi olduğu qədər deyirdi, ola bilsin, həyəcan keçirlər, bizi fikirləşirdik. 5 rayonda döyüşür, indi olar. Elə bil ki, 1-ci Murovdağda döyüşüblər. XTG-nin tərkibində olublar da daxili qoşunların xüsusi təyinatlıları. Murovdağdan ondan sonra keçiblər bu tərəf İran tərəfdən. Deməli 5 rayonda döyüşüblər. Füzuli, Cəbrayıl, Qubadlı, sonra Zəngilan, bir də Şuşa istiqamətinə gedən döyüşlər, elə bil 25-i, oktyabrın 25-ində mən elə işitmişəm ki, Xocalının Çanaqçı kəndi. Bilmirəm, Xocabəndindir, yoxsa Xocalının Çanaqçı kəndi işitmişəm. Şuşadan 10 kilometr aralı. Topxana meşəsində orada
şəhid 25-i, 29-u dəfn edilmiş. Belədir də, bir müharibə elədi ki, şəhidsiz olmuyor. İndi bizim də oğlumuz, bizim də qismətimizə düşüb şəhid valideyn oğlum. Evin tək oğlu deyil. 3 bacı, bir qardaş. Hamı ondan razı. Bu məğrəbə də az ömür yaşadı, ancaq ləyaqətlə yaşadı. Heç vaxt, misal üçün, bizə evdə, anasına, mənə heç vaxt nə demişsə yox sözü deməyib də bu. Həqiqətində mən televizorda görürəm, şəhidlərdən danışırlar. O danışanda elə bilirəm, elə mənim oğlumun xasiyyətini danışırlar. Həqiqətən də onların hamısının xarakteri, xasiyyəti eyni olur. Vətən sevirlər, ailə sevirlər, ailələrin, ata-anaların. Allah hamısına rəhmət eləsin deməyə dilim gəlmir, ancaq mən deyirəm ki, ruhu şad olsun. Biz misal üçün ömürdür də verilir. Yaşayıb, həyatdan köçüb gedirik. Ancaq çoxumuzun adı bu tarixdə qalmır, ancaq şəhidlərimizin adı əbədi qalacaq, yaşayacaq onlar. Danışmağa söz çoxdur, o qədər danışaram, bir gün danışaram. 24 illik ömrün çox danışaram, danışmağa çox şey. Qonşular da hamısı razılıq edir, qohum əqrəbə hamısı, heç kim. Misal üçün, polis idarəsinin qapısını tanımazdık biz, tanımadıq. Məktəbə də heç bizi çağırmırlar. Gedirdik valideyn icrasına, müəllim deyirdi ki, siz lazım deyirsiniz, sizin oğlunu tərbiyəsi elədi ki, heç bir problem yoxdur. Bizə misal üçün oxumayan uşaqlar belə, nadin uşaqları, valideyni lazımdır ki, nəsə deyək. Mən şəxsən fəxr eləmişəm ondan, elə o sağlığında da fəxr eləyirdim, indi də fəxr eləyirəm. Biz də qohum kimi qonşuyuz. O, sağ olan vaxtı o bizim adımızla hərəkət edir, deyirdilər, misal üçün İlqarın oğludur Kamran, indi ancaq mənə deyirlər Kamranın atasıdır. İndi ona görə biz tanınırıq. Mən şəxsən özüm bütün şəhid analarım qarşısında baş əyirəm. Onları mən elə qazi bilirəm. Elə evlatları onların elə bir bədənində bir əza edib kəsilir. Bu elə şəhid valideyni olmaq elədir ki, o gərək insanın övladı şəhid ola, sonra o başa düşür. Ona görə ki, biz misal üçün 92-dən sonra şəhidlər olurdu da, o dərəcədə başa düşmürdük. Şəhid valideyni olmaq nədir? Qeyd edək ki, Kamran Fərəcov 1996-cı il fevralın 14-də Şirvan şəhərində İlqar və Reyhan Fərəcovların ailəsində dünyaya gəlib. 2014-cü il aprel ayından 2015-ci il oktyabr ayınadək Kamran Bakıda Milli Qvardiyanın tərkibində müddətli həqiqi hərbi xidmət keçib. Gördüyünüz kimi hal-hazırda biz şəhidimizin yataq otağındayıq. Onun yataq otağı vaxta kimi ev muzeyi kimi saxlanılıb. Ailə qurduğu toy şəkilləri də görürsünüz. Şəhidimiz ailəli olub. Onun toyundan şəkillərdir. Köynəyi, əynindən çıxmış köynəyidir. Bəli, biz səninlə fəxr edirik həmişə. Sən bizim qəlbimizdəsən. Kamran Fərəcov.
Şəhidlər bizim qürur yerimizdir. Bunlar heç zaman bizim qəlbimizdən silinməz. Hər zaman Azərbaycan xalqının qəlbində yaşayacaqdır. Ruhum şad olsun, cənnət mələyim. Şəhidimizin hərbi geyimləri və ayaqqabılarını görürsünüz. Savaş, son savaş, bitmeyip, bitmeyip. Kısas, son kısas, yetmeyip, yetmeyip. Sen gel yanımdaki, çattığım ocağım. Odur ertesi, ele geçmeyip. Üzü nurlu bizim Kamran Fərəcovumuz. Bilirəm ki, əgər şəhid olubsa, deməli bu körbəlikdən onda vətənə sevgi var imiş. Yəni siz bilirsiniz ki, şəhidlik zirvəsi elə bir zirvədir ki, o zirvəyə hər kəs çata bilməz. Nə qədər çalışsan da o zirvə müqəddəs bir zirvədir. Yəni siz başınızı hər zaman uca tutun. Çünki o təkcə sizin övladınız deyil. O Azərbaycan xalqının övladıdır. Yəni Azərbaycan şəhidlərimizlə fəxr edir. Siz də fəxr edin ki, sizin belə gözəl balanız olur. Yəni o bala təkcə sizin balanız deyil, bütün xalqımızın balasıdır. Yəni şəhidlərimiz heç zaman yaddan çıxmır, hər zaman xalqımızın qəlbində yaşayacaqdır. Sadəcə bir söz, sonda bir sual vermək istərdim. Bilirəm ki, eşitdiyimə görə Şirvanşəhər İcra Hakimiyyətinin başçısı hər zaman bildiyimiz kimi şəhid ailələrinin, qazi ailələrinin yanında olub, onların problemləri ilə tanış olub, onlara yardımlar göstərib. Yəni bu haqda nə deyə bilərsiniz? Bu haqda da çox söz demək olar. Bizim Şirvanşəhər icra başçısı cənab İlqar Abbasovdur. Həqiqətən də bizim həmişə yanımızdadır. Elə bizim hər ayın axırıncı cümə axşamı günü qəbul ol, şəhidlər xiyabanında şəhid valideynlərindən görüşümüz olur. Kiminlə problemi varsa deyir. Başdan İlqar Abbasov olmaqla bütün şəhər məmurları, sonra belə deyək, ictimaiyyət özü də bizə dəstək olurlar. Birinci növbədə mənəvi dəstək olurlar. Heç kimlə narazılığımız yoxdur. Biz özümüz də indi o məğrəbə gilə, qardaş bacı gilə heç getmir. Ancaq şəhid ataları bir yerdir. O şəhid ataları bizim qohumumuzdur, qardaşımızdır. Bizim bir problemimiz olanda hamımız yığışırıq, bir yerdə həll edirik. Xeyir şərində iştirak edirik. Onlara o qədər də misal üçün biz müəyyən səbəbdən getmirik, öz yaxın məğrəbəmizə getmirik. Yeri bizə görə ola bilsin, nəsə özlər sıxılarlar. Biz getmirik onlara, xələtin göndəririk toyun, qardaş bacı toyuna getmirik, toyun edəsin. Ancaq ictimaiyyətin toyuna gedirik, bizə söz verirlər, danışırıq. Bizim orada icra hakimiyyətinin Elvin müəllim var, nümayəndə. Şəhid ailələrinə, qazilərə baxır. O da bizim nə problemimiz oldu, deyirik ona. Hamı sağ olsun, Allah kömək olsun, siz də sağ olun. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Qazilərimiz də bizim əlbəttə ki, şəhidlərimizdən qalan əmanətdir. Onlar yadigardır. Onlar bizim canlı yadigarımızdır. Yəni onları da qorumalıyıq. Onları da hər zaman onlara diqqət və qayğı göstərilməlidir. Allah can sağlığı versin qazilərimizə də. Çox sağ olun. 102 Xəbər Info və Inform Xəbər TV-nin baş direktoru Azər Xudayaroğlu, müxbir
Şəlalə Cəfər qızı, informator İlahə Salih qızı. Şirvan.